Salam əziz dostlar, sizə də uzun bir aradan sonra təkrar mən Elvin və proqramımızın yeni aparıcısı. Mən Səbina sizləlik. Bu dəfə də bir-birinə maraqlı simalarla 12 sual adlı ölkəmizin yeganə Eurovision-la bağlı olan proqramda sizlərin qarşısındayıq. Sadəcə biraz daha fərqli. Bir oyun olmaqla 12 sualdan ibarət olan proqramımızda fərqli insanlar, fərqli simalarla sizin qonağınız olacaq. Elə isə gəl ilk qonağımızı qarşılayaq. İlk qonağımız Eurovision Azərbaycan şərhçisi olmuş və Eurovision Azərbaycan nümayəndə heyətinin rəhbəri olmuş şəxs Hüsniyə Məhərəmovadır. Salam Hüsniyə xanım, necəsiz? Salam Səbinə, yaxşıyam, çox sağ olun. Siz necəsiniz? Yaxşıyam, çox sağ olun. Nəhayət ki, sonunda bu masada sizi gördük. Uzun müddətdən sonra yenidən proqramımızla başlamışıq və ilk dəfə olaraq sizi dəvət eləmişik. Xüsusi bir yeriniz var bizim üçün. Dəvətinizi qəbul etdiyiniz üçün və gəldiyiniz üçün xüsusi təşəkkür edirik. Biz düşünürük ki, bugün qarşımızda bir mütəxəssis dayanıb, Eurovision mütəxəssisi. Ona görə suallarımız biraz bizi düşündürən və xüsusilə seçilmiş suallardır. Eləsə başlayaq suallardan. Mən də başlaya bilərik. Eləsə suallara başlayıram. İlk sualım, belədir ki, biz sizi müsabiqədə bir Eurovision şərhçisi, nə bilim, milli seçim turlarının aparıcısı və eyni zamanda da bir nümayəndə heyətin rəhbəri kimi müxtəlif və yetərincə böyük bir vəzifələrdə görmüşük. Və ümumiyyətlə bilmək istəyirik ki, bu necə bir təəssürat sizin üçün, necə oldu bu vəzifələrdə sizə təklif olundu və siz bu vəzifələri öhdələndiniz? Bizim üçün maraqlıdır. Bir qədər uzağa gedirik. Hə, uzağa. 2 milyonuncu dəfə təzdən ictimai televiziyada işləyəndə Eurovision mahnı yarışmasını mən və Orman Çingizoğlu o zaman Yunanıstanda keçirilmişdi 2006-cı ildə Finlandiya udmuşdu Lord qrupu və biz o zaman ictimai televiziyanın rəhbəri İsmail Ömərova yaxınlaşdıq, dedik ki, belə bir yarışma var, Finlandiya udub, gedək biz orada çəkək, sonra orada iştirak edək, belə bir təkliflə bizi göndərdilər ora. Orada biz, Svantes Takselius var idi, o zamanki supervisor, necə ki, Yan Olasan idi indi başqası, o zaman Svantes Takselius idi, onunla orada görüşmüşdük. Növbəti illər üçün perspektivləri müzakirə eləmişdik, çəkiliş eləmişdik, 2007-ci il idi. Paralel olaraq isə İctimai Televiziyanın Beynəlxalq Əlaqələr Şöbəsi bu yarışmanı ölkəmizə gətirməsi ilə Avropa Yayımlar Birliyinin üzvü olmaq ətrafında işlər görürdü. Hər misal paralel olmuşdu və elə oldu ki, 2007-ci ildə səhv etmirəmsə biz üzv olduq, 2008-ci ildə isə ilk dəfə iştirak elədik. Xarici bir şirkət bütün o ilk, bilməm, yadınızdadır 2008-ci ildə Heydər Əliyev idman kompleksi idi o zaman. Hı. Orada milli final etmişdi. Aparıcı seçirdilər. Məni seçdilər. İlham Qasımovla ilk finalı mən apardım o zaman. Daha sonra ilk Serbiyaya getdik. Orada şərhçi oldum. Ondan sonra 2009-cu ildə xalları elan edirdim, 2010-cu ildə şərhçi oldum yenə də, iki dəfə ilin ən yaxşı şərhçisi elan olmuşam, ona görə seçilmişəm, çoxlu sayda mükafatlarım var evdə, heç bilməm haradadır. Ondan sonra şərhçi idim, ondan sonra milli finalı aparırdım, daha sonra şərhçi idim, sonra udduq və ondan sonra da belə deyək də başqa etapa keçdi. Daha peşəkar səviyyəyə keçdi mənim fəaliyyətim Eurovision-da, çünki məni nümayəndə heyətinin rəhbəri qoydular. Paralel olaraq isə mənim digər bir vəzifəm var idi Bakı 2012 yəni Eurovision-da Kortim-də mən intervalı akt baş koordinatoru idim. Sonra 2013-cü ildə delegasiya rəhbəri və 2014-cü ildə sonuncu dəfə delegasiya rəhbəri oldum və işdən çıxdım. İşdən çıxanda ictimai televiziyada məni Euromedia şirkəti işə dəvət elədi. Mən işdən çıxdım ki, Eurovision-la məşğul olmayacağım, amma məni Eurovision-la məşğul olan şirkət işə götürdü. Ona görə mən təzdən qayıtdım, fırlandım, amma da artıq başqa bir səviyyədə. Mən orada artist manager kimi çalışırdım, kreativ direktor kimi çalışırdım yarışmada. Yəni, onun belə də mətbəxi işində çalışırdım, onu başqa tərəfdən artıq gördüm. Ona görə 2009-cu ildə mənə Eurovision-ı baş prodüsör kimi idarə etməyə həvalə olunanda, yəqin deməliyim ki, yəqin yeganə insanam ki, mən onun həm administrativ hissəni, həm də mətbəxin bilən işləyirdim. Ona görə 6 ildən sonra Azərbaycan
Azərbaycanı yenidən onluğa sayılıb sala bildik. Boşda, boşuna başda demədim axı, mütəxəssisimizi dəvət etmişik. Ekspert mütəxəssis. Hə. Amma birazdan yenidən dönəcək. Mən əminəm buna gözləyəcəm. Keçək növbəti suala. Sizin üçün Eurovision nədir? İndi artıq heç nə keçmiş etap. Amma ümumiyyətlə mənim üçün böyük bir peşəkar platforma oldu. Trampolin, haradan ki mən indi peşəkar kadr kimi bütün digər layihələrdə, beynəlxalq işlərdə və hətta öz işimdə belə digər işdə işləyə bilirəm. İdarə edə bilirəm. Növbəti sualım da elə biraz buna yaxın bir şeydir. Çünki məsələn siz bu qədər nailiyyətləriniz olub, bu qədər düşünürəm ki, mənim üçün şəxsən dünyanı tanıma səbəbim Eurovision olub. Və bugün sizdən fərqli müsahibələrə baxıram. Hüsniyyə və Eurovision sözünü birlikdə işlədəndə sanki bir qıcığı gəlir sizə. Və sanki adı xoşlamırsınız artıq. Hüsniyyə Eurovision deyəndə. Artıq deyəndə elə bil xoşlayırdım, indi xoşlamıram. Yox, ümumiyyətlə də. Yox, mən bunu normal, normal qəbul edirəm. Çünki qaraş Hüsniyyə də deyən var indiyənə qədər. Aynes Hüsniyyə deyən var. Yəni Hüsniyyə Aynes, yəni istənilən telekanal hələ də ölkəmizdə Aynes kimi qəbul edilir. Aynes, Aynes. Ona görə Eurovision deməni yox, qıcıq kimi qəbul etmək. Peşəkarlardan deməklərini bu qıcıq kimi qəbul edə bilərəm. Peşəkar adamların, mediada çalışan adamların. Amma ki, adi insanların Eurovision, qaraj və s. ictimai deməyi mənim üçün adi normal bir haldır. Okey, növbəti sual. Sizə hansı prosesləri yaxına müşahidə edən birisiniz? Yəni ona görə də müxtəlif situasiyalarla rastlaşmışsınız. Hansı ki biz ekranda izləyənlər onların xəbərimiz yoxdur. Ona görə bizə, izləyicilərimizə elə bir fakt ya da rastlaşdığımız hər hansı bir situasiyadan misal göstərə bilərsiniz ki, biz ona eşidəndə biraz şok olaq. Təəccübləndik. 13 il Eurovision olmuşum, mən gərək yadıma salım. Nə sizi şoka sala bilər? Bilmirəm. Maraqlı bir məlumat. Yəni, izləyicilərin bilmədiyini düşündüyünüz. Bilmədiyiniz şeylər, hamısı elə şeylər ki, onu indi açıq danışa bilmərəm. Ən maraqlısı elə şeylər olur ki, həyatda tək evrənində yox. O halları hansın ki, sən danışa bilmirsən. Mən 2019-da maraqlı, özümlə bağlı da, yəni kimsə haqqında indi danışmaq biraz düzgün olmaz. Çox həyəcanlanırdım. Yarım finaldan final keçdim. 2009-da. Hə. Yarım final günü elan olmamışdan qabaq biz artıq iştirak eləmişik, hər şey yaxşıdır, amma nəticələri bilmirik. Bir də gördüm ki, mənə belə çox belə bərk həyəcan gəlib də. Çox böyük həyəcan idi. Gördüm ki, ayda əllər başda dəsmir, ayaq əsir, hər yerə dedim, ayda mən indi cəmaət içində necə çıxacağam? Marta bizim yeni prodüserimizdə Mart dedim ki, Mart bəlkə səndə nəsə əsər dərman olur. Mən çox həyəcanlanıram. Dedi, "Aha, məndə var, orada bir dərman var, adaptə ol." Gəl bilin, heç şeydə buraxacaq. Mən həmişə dedim, belə yəni çox güclü şey olmasa da, sonra press konfransı var və sə. Yox, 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 heç yüngül bir şeydir. İçdim. 15 dəqiqədən sonra özü green room-a gedirəm. Green room-da hətta fikir versəz, orada bir mavi kamera bizi çəkir. Kamera qışqırıram, sonra harasa gedirəm, sonra birdən yadıma düşür ki, ayda mən axı niyə gedirəm, bizi çəkir, mən təzdən qayıdıram. Yəni o dərman məni tam çıxartdı da hər yerdən. Green room-da mən oturmuşdum, xalları deyilənim, Hə, deyin. Belə də, sonra da elan edilə başa düşdüm ki, aha, so, biz finaldayıq, indi press konferensiyaya getməliyik. Press konferensiyaya getməliyik, amma mən bizə necə haldayam da, yəni ki, mən getmirəm. Kostya Gil gəliblər, bizim PR menedjirdir ki, Hüsniyyə bilirsən də, bax, belə sual verə bilərəm, deyəm, Kostya. Sən deyir ki, yox, sən getməlisən, su üstü mənə, bilim, nə, biri şillə vurur, bilim, nə, bir təhər məni ayıltdılar ki, so, indi biraz özümə gəldim, hə, indi gedə bilirəm. Amma pres konferensiyada da oturmuşdum belə, gözləm bu boyda, dedi ki, görsən. Sualı buraxmayayım da, yəni sualı danışanda informasiyanı qəbul eləyə bilmirdim. Haydi, bilmirəm, asan sual versinlər, asan sual versinlər. İlk sual da Azərbaycanca olur axı orada, Azərbaycan. Deyirəm, Azərbaycanca, hə? İnan, heç o sual da yaxşı yadında deyil. İkinci sual da Rusça, deyirəm, hə, nə yaxşısı? İlk sual da başa düşdüm ki, əvvəli neçiddim, axı neçiddim, amma ortasını başa düşməmişəm də. Amma sonra yavaş-yavaş nasıl səhər qaldı. Bizə mama həkimdə səhər zəng vurmuşam ki, mama, biz belə dərmanıma deyirəm, qoy baxım internetə, bax, deyir, yox, çox xoş bir şeydir də, yəni yüngül dərmandır. Deyir, hamı içir onu 100 ml gün ortada. Deyirəm, 100 ml, bir dedə dayan. Marta, karıbqaya baxıram ki, 500 ml.
Yani hele yaxşıdır ki ayılda biliblər, değil mi? Siz onu gedə bilməsiniz de böyük şeydir. Sonra mənə ondan 5 karoka hediye elədilər. İndi ne kadar evdədir, kimin alıbısı olur ondan verir. Növbəti sualım, deməli, hansı ki bu illər ərzində, ümumiyyətlə, yəqin ki, hiss eləmişsiniz və içi siz olduğunuz illər daxil olmaqla, sanki ölkəmizə qarşı bir təxribat, bir qara yaxma kampaniyası deyim, nə deyim artıq buna, bilmirəm. Bu, ümumiyyətlə, tək Eurovision-da deyil, mən də başa düşmürəm. Bax, son dövrəmdə bu müharibə zamanında onu yaxından hiss elədik də, həmişə hiss eləmişik, amma bunu elə bil ki, adam yanır, dökülür ki, belə olmaz axı. Yəni ki, ayrı seçkili hiss olunar, amma bu dərəcədə onu Eurovision-da da hiss eləmişik həmişə, hər zaman özümüzə qarşı, amma belə deyək də peşəkarcasına mübarizə aparmışıq, maillər yazmışıq, öz qanunlarımızı, öz tələb eləmişik. Amma sona canda həmişə başa düşmüşük ki, biz nə qədər istəyirsiniz yazaq, biz nə qədər nə istəyirsiniz tələb eləyək, amma hələ ki torpaqlarımız işğal altındadır, biz sanki həmişə başı aşağı olmuşuq. İndi bu dəyişdi. İndi bundan sonra gedəcək iştirakçı və delegasiya artıq daha başqa bir hisslə gedəcək. Bu da çox superdir. Yəni bundan sonra dünya arenasında ümumiyyətlə özümüzü bir qədər başqa aparacaq qalib kimi. Və bundan sonra kim nə dirdisin, nə ayrı seçkili eləyir eləsin, artıq... Nə var ki? Hə, ruslar deyir, pobediteli ne sudit. Üçün növbəti sualım. Yəqin ki, siz özünüzdə bu suallarla, bu deyimlərlə qarşılaşmışsınız ki, deyilər ki, müsabiqədə ən layiq olmayan, ən uğursuz qalib. Milliyyət, milli seçimlərdən söz etdik. Yox, yox, yox. Ümumi Eurovision. Yox, bu elə deyil. Nə olur, az gəlir. Hətta BBC belə bu haqda xəbər dərc etmişdi ki, deyək ki, biz pulla qalib olmuşuq. Ümumiyyətlə, tək bak, bu pulla, mən indi bir kollektivdə çalışıram. Mənim üçün yeni kollektivdə o insanlar etmə. İndi hamı bilir ki, Eurovision, hamı soruşur ki, biz doğrudan onda biz... Mən özüm də sizdən soruşur. Hamı soruşur ki, doğrudan biz özümüz qalib, yaxud pul vermişik də yəqin. Çünki hamımızın içində bir şey var axı. Görürsən, doğrudan da o bu. Çünki belə pullu ölkə idi yəni. Orada şübhə yaranır ki, bəlkə niyə görə də yox da bunu edə bilərdik. Amma inanın ki, bəlkə başqa yerdə bunu edə... etmişik də başqa, yəni Eurovision söhbət getmir də. Ona görə bu yalançı stereotip qalıb, yəni adam biraz belə məyus hissi keçirir ki, sən doğrudan da əldə etdiyin nailiyyətə hardasa insanlar kiminsə səhifinə görə, hansısa yanlış stereotipə görə onu başqa cür qəbul edirlər. Amma inanın, yəni bu belə olsaydı, mən ən azından belə standart şablon bir cavab verib bunun üstündən keçərdim. Çünki yalan danışmıram. Və bilməsəydim də bunu yenə də belə şablon cavablar. Amma ki, bəli, bunu doğrudan, işin içində olan bir insan kimi bunu deyə bilərəm ki, sırf həm ulduzların belə deyək, düzgün, həmin vaxt, həmin il qoşul, belə də düzgün ardıcılıqla qoşulmağına görə, kainatın bunu istədiyinə görə, delegasiyanın düzgün işinə görə, production şirkətinin yaxşı işinə görə hər şey elə düzgünlü qoşuldu ki, biz qalib gəldik. Yəni, burada inanın ki, pul ən axırıncı rol oynadı. Biz ümumən belə bir şey mümkündür ki, nəticələrə müdaxilə etmək, başqa ölkələr yaxud. Bunu... Kim deyir ki, bunu pulla eləmək mümkündür və yaxud bunu jüri ilə eləmək mümkündür? Mümkün deyil. Bunu yalnız Avropa Yayımları Birliyi hardasa çıxallıq eləyə bilər. Yalnız çıxallıq. Onu da əgər biz bilsəydik və yaxud digərləri də bilsəydik və ona necəsə mani ola bilsəydik, yəqin ki, ola bilərdilər. Amma bu da bilirsiniz, çox xırda. Yəni, çox xırda bir yerdə olur. Yəni, o dərəcədə deyil ki, sən San Marino'nun serhatı olasan və birinci yerə, mən niyə birinci yer olmadım, oran müdaxilə eləyiblər demək absurddur. Özünüz başa düşürsünüz. Haradasa xırda bir yerdə bəlkə ola bilər, amma sən yaxşısansa, yaxşı nəticədə əldə edirsən. Eynən. Gördüm. Yəni ki, bu yarışmada nə qədər cığallıq olsa da mümkün deyil ki, sən zəif olub yaxşı yer tutasan və yaxud da olur ya hərdən belə sərhat kimi iştirakçılar finala keçir, amma bu da yəni ki təktük hal olur. Amma ümumiyyətlə sən güclü iştirakçı olsan və sənin yaxşı mahnın olsun və sən finala keçməyəsən və yaxud da onluğa düşməyəsən, yox. Haradasa zəiflik var ki, bu olmur. Aydın. Gəldiyi ən maraqlı anı.
oyunumuz var bizim, küçük bir məlumat vermişdin daha. Yox, gəl bir dənə küçük bir məlumat verim. Deməli, köhnə illərdən bir iki ümumiyyətlə daha çox bu nostalji hissləri yaşayıq istəyirəm. Köhnə illərə aparırıq sizi. Sizə 5 tane şəkil göstərəcəyik. Bu 5 şəkilə baxacaqsınız və həmin illərin hansı ilə aid olduğunu və siz orada nə iş gördüyünüzü təxmin etməyə çalışacaqsınız. Okay. Başlayaq. Səbinədə də şəkillərimiz. Buyur Səbinə. İlk şəkilimiz bu. Bu Türkiyədə 2012-ci il TRT 1-də canlı Can Bonomanı elan eləyəndə məni ora qonaq kimi dəvət eləmişdilər. Mən də orada hər kəsi Azərbaycana Eurovision canlı izləməyə dəvət edirdim. Eynən, yadımda çox qəşəng bir çıxış olmuşdur. Keçək növbəti şəkiləm. Fəridlə müsahibədir. Britaniya radiosuna idi. Dəqiq yadımda deyil adı. Malmo'da müsahibə verildi. Amma Eurovision öz saytının adı. Hə, olur bilər. Gecə növbəti. Növbəti, düzdür. Bu nədir ki? Təxmin eləyin, nə ola bilər? Sizcə bu nədir? Siz varsınız. Işıq... Amma çevirməyin sağa sola. Burada qaramayın ilk ekranda. Hə. Hə. Nə deyim mən buna? Malevici nəsəridir. Bir şeylər var orada. Düşünün sizcə nə ola bilər? Orada bir sünya var. Qara fonda. Hə. Mən o qədər belə yüksək intellektə malik deyiləm ki, qara fonda nəsə tapım. Okey, növbəti şəkilə bir dənə çevirək. Aaa, qara fon, yəni o da bıraqı keçmişdi. Aha, yadımı keçmişdi. Onda da bəzilər dedi, təxribatdır, amma o texniki bir səhif idi. Aha, yadıma düşdü, 2009-cu il. Səs verməni elan edirsiniz. Üç dəfədən elan edir. Yəni, aparacağım ki, üç dəfədən bir xalı demişəm. Manga qrupu ilə 2010-cu ildə Oslo'da Gəmidə. Gəmidə Azərbaycan partisi idi. Türkiyənin Azərbaycan partisidən gözəl günlərdən biridir. Ümumiyyətlə Oslo'da keçirilən Eurovision ən yadda qalan Eurovision-dur. Növbəti sualımıza cavabı gəldi. Bunu deyəcəkdim. Hə, bu da qalib olduğumuz vaxtı, amma ən maraqlısı Oslo'ydu. Doğrudan. Oslo'da delegasiya, Oslo'da komanda olaraq, iş baxımından hər şey mükəmməl idi. Safran elində də. Hə, Safranın elə idi. Təşkilat, belə təşkilat heç o qədər yox, amma ümumi atmosfer o qədər gözəl idi ki, və bugün də danışanda ən çox təəssüratlar məhz Oslo'dandır, sonra isə 2015-ci ildəndir. 15? Elnur ilə olandı. Onda bir adam söhbət sonra danışarsınız. Onda da Elnur başımıza bir də oyun açmışdı ki, yaxşı mənadır. Sonuncu idi. Sonuncu idi. Aha, okey. Suallarımız da oradan olsa cavab verdiniz. Gözləmirdim, əslində bir iki dənsini deyirdim ki, çaşacaq, amma sniyə. Okey, növbəti sualım elə demək istədiyim bu bayaqki sualdır. Hansı ki, bu illər ərzində. Ən yadda qalan il sizin üçün hansı olub? Düzdür, bunu artıq bildik cavabını dediniz ki, 2010. Hə, yadda qalan ildir bilirsiniz, baxır nəyə görə? Təəssürat baxımından, emosiya baxımından 2010-cu ildir və 2015-ci ildir mənim üçün. Aha. 2019-cu ildə əlbəttə, çünki mənim üçün belə həll edici bir il idi. Amma orada daha çox həyəcan, orada daha çox belə peşəkar, məhz belə yaxşı əhval, ruhiyyə, emosiya baxımından əlbəttə ki, 2010-dan 2015. 15-də niyə bəs? 15-də çünki Elnur idi də. Elnur ilə başqa cür mümkün deyil. Elnur yəni o qədər parlaq bir insandır, o qədər enerjisi tükənməzdir, o qədər maraqlı insandır ki, mənə elə gəlir ki, ondan hər bir gün bir priklüçeniyadır. Bax, indi siz misal üçün deyirsiniz, Elnur mən öldürəcəm, amma bir maraqlı bir hadisə danışa bilərəm. Elnur mən Türkiyədə olanda, Elnur bizim başımıza o qədər oyun açıb, amma ki... Həmin o 2015-də. Hə, amma olan hər birinə görə ona minnətdarımdır. Çünki indi danışmağa, deməyə, gülməyə, yada salmağa o qədər hadisə var ki, sonra özümüz də oturub, yəni hadisə baş verirdi misal üçün, baş verəndə nəsə həyəcanlanırsan, hisslənirsən, amma keçəndən sonra baxırsan ki, gülməli idi. Orada da biz yəni bir... Türkiyə şirkəti ilə çalışırdıq, hansı ki Elnurun Türkiyə PR ilə məşğul olurdu və bizim üçün çox yaxşı bir media plan yazmışdılar. Burada Beyaz Show'dan tutmuş, digər Türkiyə televiziyalarının ən məşhur kanalları, radio televiziyaları verilişləri var idi və onlardan biri idi, hansı mətbəx verilişi, səhər verilişi idi. Yadımda deyil hansı verilişi idi, amma ki çox reytingli, ən reytingli verilişlərindən biri idi, yəni çox belə vacib. Və Elnur orada
öz evində yaşayırdı, biz oteldə qalırdıq. Sabah bu saatda orada oluruq, orada oluruq, gəlirik, verişib. Biz gəlmişik Galina, mən, Galina ilə. Galina o zaman bizim artist menedjeri idi. Biz gəlmişik, Nur yoxdu. Biz gəlmişik, Nur yoxdu. Gözləyirik 5 dəqiqə, 10 dəqiqə. Efir başlayıb, Nur yoxdu və bizə artıq verilişin prodüserləri hirsi gəlib deyirlər ki, hanı bəs qonaq yoxdur, bizim efirə biz başqa qonaq çağırmamışıq. Çünki Nur bəy olacaq, nə bilim, nə, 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 hə? Gəlir. Də, mən indi gətirirəm. Amma özüm başa düşürəm ki, Nur gəlməyibsə, deməli, gəlməyəcək. Hətta? Mən onun evində də çox olmamışam. Yadımda deyil indi necəcə, amma biz onun ünvanını tapırıq. Və verilişin nümayəndələri zəng vururlar bizim çalışdığımız o şirkətə və çox böyük şikayət edirlər. Və biz yolda olarkən artıq o şirkət bizə zəng vurur və şikayət edir. Və bir 10 tərəfdən artıq mənə zəng vururlar, hamı şikayət edir ki, biz belə olmaz, biz nə bilim nə. Ay, həşir, mənə ki, bir dəqiqə saxlayın, heç nə olmaz, biz sizə buna görə pul ödəyirik, bu bizim artistdir, nə inir səncə bir, amma özümdə içimə də əlbəttə ki, əsəbləşirəm ki, öldürəcəm mən Elnuru. Və deyirəm ki, Elnur çox məsuliyyətli insandır, gəlməyibsə, deməli, nəsə olub. Və mən bunları qorxuduram ki, nəsə olub da. Artıq bunların əhval ruhiyyəsini başqa bir yönəndə keçirmişəm ki, bunlar başlayıblar həyəcanlamağa ki, nəsə olub, nəsə olub. Və mən də yolda artıq deyirəm ki, mən təcili yardım çağırmışam. Çünki cavab vermirsə, deməli, Elnura nəsə olub. Bunlar da təcili yardım çağırıblar. Və mən başlayıb, ayda təcili, mən yalandan demişim, bunlar doğrudan çağırıblar. Və Elnurun evinə gəlirik, qapı tərəfdən deyirik, açmır. Artıq doğrudan həyəcanlanmağa başlamışam. Keçirəm arxa həyətdə, deməli, arxa həyətdə də hasardı, setkadan və setkanın üstündə plüş olur, bitki belə basırı yaşıl hər yerində, sarmaşıq. Onlandı, başlayıram ki, mənim 1.50 boyumla, mən onu oradan da çox bana bilməyəcəm. Axı qalinlə durmuşuq ki, necəsə içəri keçək də. Və ondan bir gün qabaqda Elnur bizə şəkil göstərdi ki, evinin həyətində 5 dənə əqrəb tutub. Mən deyim, o birdən əqrəb vurar bunu, yəni nəsə bu qapını da açmır. Artıq belə pis hisslər mənə başlayıb şeydə, pis fikirlər gəlir mənə. Yadına deyil, necəsə, axırı mən o hasardan hoppandım, keçdim. Gəldi, arxa tərəfdən qapını açıram, Elnur yatıb. Elnur indi durguzuram ki, Elnur, təcil yarım göndəriblər, indi gələcəklə qapını açıram, denən ki, ölürsən. O Elnur deyir ki, hə, yaxşı, biz o kimi orada artistiyə vurduq özümüzü. Deməli, o şirkətin nümayəndəsi də var idi. O şirkətin nümayəndəsi, mən deyim ki, onlar gəlincə, sən şey, elə ki, sənin halın pisdir də, göyə ki, doğrudan şey. O nə, yaxşı. O kimi orada da, nə idi oğlan adı, belə burada tatuirovkası adı, belə super dolu, ondan indiyənə qədər də dostuq. Ömər, deməli, yox, deməli, o gələnə artıq biz şey, mən su ilə, zatla, həyəcanla, Elnur halı biz inandıra bildik ki, doğrudan da bunun halı pisləşir, hələ Elnurdan üzr də istədilər, bizim hamımızdan da üzr istədilər, bəli. Və belə yola verdik. Təzən həsə efir oldu? Təzən o bir efirlər oldu, hə. Yəni, bizim həmin il çox yaxşı iş görmüşdük, Türkiyədə elə bir veriliş qalmadı ki, bizə dolmayaq. Bəyaz şovya qədər Elnurla, yəni Elnurla o qədər şən hadisələrimiz olub ki, sonra bizim bütün rehearsallar, bizim məşq prosesimiz İsveçdə keçirdi. Yəni orada da Elnurla çox belə qocalanda da yəni yadıma sala biləcəyim hadisələr çox olub. Ona görə Elnuru mən həddindən artıq çox istəyirəm. Şərqin SSR-nin musiqi beşiyi sayan Azərbaycan niyəsə də indiyə qədər öz dilində heç olmasa bir cümlə belə olsun mahnı təqdim etməyib. Sizcə bunun səbəbi nədir? Bilmirəm ki. Heç eləməmişik. Deyəsən eləmişik axı. Uşaq yevrəmişim. Musiqi alətdən uşaq da eləmişim. İki dəfə, bir neçə dəfə. Ona görə ki, ingilis dilində daha yaxşı qavranılırdı. Ona görə ki, mahnılar yazanda artıq sözlərlə gəlirdi və seçildikdə elə də olurdu ki, yəni bu mahnı seçilib, onun artıq sözləri var idi. Müxtəlif səbəblər olub ki, niyə? Mahnılarımız olub, Azərbaycan bəstəkarlarından da olub, Azərbaycan dilində də olub, amma son mərhələdən keçməyiblər. Əsas səbəb də budur ki, o mahnılar keçməyiblər. Azərbaycan dilində olan mahnılar keçməyiblər. Nöqtə. Sualı bir də verməyəm. Aha. Növbəti sualım da mahnı ilə bağlıdır. Belə ki, niyə Məhərrəmova necə bir mahnı ilə təmsil olunmağımızı istəyir müsabiqədə? Yəni, nə olmalıdır? Yəni, 13-14 dənə çıxışımız olub.
Yani sizce indi neye ihtiyac var? Ay, bu artık, ben bu ideaları pulla təşkil edirəm. Doğru, ona görə həm də publisist belə şəxsi çox subyektiv bir fikirdir. Ona görə elə belə səsləndirməyə. Bu çox ola bilər. Birincisi, biz mahnını və yaxud da nəyisə seçərkən monitoring edirdik. Yəni, boş-boşuna gəlin, bu el miracle-dan gedək. Helə olmurdu. Spesialistlər var idi ki, monitoring edirdilər, baxırdılar, hansı mahnı ilə. Fokus qrupu daha sonra olurdu, seçim mərhələsində olurdu. Amma ondan ümumiyyətlə, ötən il hansı mahnılar idi, nəyə diqqət yetirilirdi, hansı mahnı qalib olmuşdu, aha, tendensiya hara dəyişir, bütün bunları nəzərə alaraq ortaya nəsə qoyulurdu. İndi mən elə belə durum deməyim çox qeyri-peşəkar bir şey olacaq ki, belə bir mahnı istəyərdim, elə olmur. Gələk oturub analiz edib, daha sonra fikir bildirəsən. Mən isə 2020-ci ildə ümumiyyətlə izləmədim yarışmanı. Bu ildə hələ təzə başlayıb. Demək ki, mahal yoxdur. Aha, ona görə. Okey. Geçən növbət sualı. Məlif Zeyxan, biz deyirik Eurovision Azərbaycan komandası. Amma komandanın 70% üzvü xarici olur. Niyə görə? Misal üçün, nəyə görə bizim Dream Team kimi tanınmış komandamız olmalı? Ona görə ki, Azərbaycanlılar o vaxta qədər işləmirdilər, təcrübə yox idi və ilk gündən xarici peşəkarlar bununla məşğul olurdular. Həmin o xarici peşəkarlar məni Azərbaycanlı olaraq yetişdirmişlər və mən o işlə məşğul olurdum. Ona görə demək ki, orada Azərbaycanlı yox idi. Bu səhv bir məlumatdır. Bu səhv bir ümumiyyətlə münasibətdir məsələyə. Çünki mən Azərbaycanlıyam. Yox, siz 100% deməcəksiniz. 70% deyirik xaricilərdi komandada. 70% da yavaş-yavaş azalır. İldən ilə azalır. Və onun da deyim ki, bəlkə deyəsən mən bunu səsləndirmişəm, bu fikir buna qədər də mənim keçirdiyim, mən baş prodüser olduğum ildə azərbaycanlılar daha çox faiz hesabı ilə yer tuturdular. Amma onu da etiraf edeyim, nə qədər bu belə kobud səslənsə də, komandanın ən zəif iştirakçıları da peşəkarlar da elə məhz azərbaycanlılar idi. Və bunun üçün illər tələb olur ki, onlar da həmin o peşəkarların səviyyəsinə gəlib çatsınlar. O illər də keçir, artıq komanda var, çalışırlar, ona görə bu da yaxşılığa doğru dəyişəcək və dəyişir. Bəs ümumiyyətlə, Azərbaycanın növbəti il üçün, 2021 üçün gözləntiləriniz nədir? Sizcə necə bir təsiratlarınız ümumiyyətlə, nə gözləyirsiniz? Sizcə necə olacaq? Azərbaycan Eurovision-da həmişə layiqincə təmsil olunub. Yerindən asılı olmayaraq, ən vacibi də budur ki, sən özünə görə sonra utanmayasan. Və mən inanıram ki, bu belə də davam olacaq və 2021-ci ildə də, iştirakçı da, bütün komandaya da uğurlar arzu edirəm və inanıram ki, hər zaman olduğu kimi 2021-ci ildə də Azərbaycan layiqincə təmsil edəcək, özü də qalib ildi və qalib ildə isə qalibli olmaq lazımdır. Qalibliyyətin davamı gələcək. Bəli. İnşallah. Ümid edirik bizdən. Nesəbinən çox gözəl avrası var bu arada. Səxan, siz bu Eurovision-da olduğunuz müddətdə erməni təxribatı ilə qarşı-qarşıya olduğunuz olub, komanda olaraq? Olub, olub. Özdə bir dəfə olmayıb, çox olub. Birincisi, onlar həmişə qondarma respublikalarının bayrağını çıxarırdılar. Özdə o qanundan kənardır. Yəni, bu ölkəni tanımamışdılar və Avropa Yarımları Birliyi də ümumiyyətlə bu ölkənin siyahı var ki, bu olmazdı. Amma buna baxmayaraq, onlar Green Room-da qaldırıblar bir dəfə. Bir dəfə yadımdadır ki, pres konferensiyada Səmra olan il idi, o Almaniyadakı İveta çıxarmışdı və ona qarşı da bir sonra yadımdadır ki, yazıb pozurduq. Amma yenə də görürsünüz ki, bu əvvəldə danışdığımız o ayrı seçkilik var ki, sonda yəni nə diskvalifikasiya əslində qanuna uyğun olaraq onu da edə bilərdilər ki, etmirdilər. 2008-ci ildə yadımdadır ki, erməni iştirakçısı deyildi, onun komandasında olanlar yenə də həmin erməni bayrağını bizim iştirakçıların belə qabağında fırlayırdılar. Belə həmişə təxribata çağırırdılar ki, bir biz dava salaq və yaxud belə adımız pis çıxsın. Və yadımdadır ki, bir dəfə də 2010-cu ildə arenada onda milli finalda iştirak edən iştirakçılar da qonaq kimi dəvət edəmişdik. Biz dəvət olunmuşdular Oslo-ya və aralarında Azad Şabanov da var idi. Və Azad deməli şouya baxmağa gələndə dayandığı yerdə gördük ki, bir erməni gəldi. Əlində də yekə bayraq, deməli erməni bayrağı. Erməni bayrağının üstündə də elə bir qondarma onların respublikası, Ərçaxın bayrağı.
Bunu görən Azad Şabanov tutdu erməni saldı təpiyinin altına və döydü. Döyəndən sonra onu security çıxartdı zaldı. Onun yoxsa bizi Azadı? İkisində. Azadı da. Amma sonra biz onu saldıq təzən içəri. Amma belə bəli, belə təxribatlar daim eləyirdilər. Və mən əminəm ki, bu davam edəcək. Yəni ki, belə rahatlaşmaq olmaz ki, bir qalib oldu. Bəlkə də. Ola bilsin ki, hətta daha çox oldu. Artıq biz həm hüquqi baxımından daha güclü olmalıyıq. Artıq Avropa Birliyi ilə də belə... daha güclü münasibətlər olmalıdır ki, bu ayrı seçkili azaldıq. Çünki bizdə, misal üçün, bizim ötən illərdə bu qalibiyyət əsasən zamanı olduğumuz illərdə olan hüquqi tərəfimiz o qədər güclü idi ki, mən indi burada deməyəcəyim də və mənim hətta bilmədiyim qədər o qədər şeylər baş vermişdi ki, yalnız o tərəfin güclü olmağı baxımından onlar hamısı həll olunmuşdu bizim xeyrimizə. Nə gözəl. Nəsə sonuncu sualımıza davam edək. Cavabını az çox bilir, hətta əminik cavabını yenə də soracaq. Ümumiyyətlə, sizi təkrar Eurovizyona görə biləcəyik. Şansınız var. Yenə də deyirəm, heç vaxt demək heç vaxt. Çünki mən o qədər olub ki, nəsə demişəm sonra, yox, olmayıb deyəsən hələ ki, nəyəsə qayıdı. 2018-dəsin deyilmiş. Amma ki, getsəm də tamaşaçı kimi bəlkə gedərəm. Çünki qayıtmaq, peşəkar kimi qayıdıb çalışma. Mən üçün o bir addım geridir. Bugün gördüyüm işlərlə, bugün qurduğum işlə, bugün gördüyümlə mən onların hamısını atım və qayıdım yenə də aylarla özümü Eurovizyona həsr edeyim. Bu deməkdir ki, mən bir çox işlərimin üstündən gərək xətt çəkeyim. Bugün gördüyüm və bugün addım attım, gəlib nailiyyət, özümün əldə elədiyim nailiyyətə gəlib çatdım və onu yenidən qoyum ki, gedim Eurovizyona. Bu ya mən gərək böyük fan olum ki, gedim yenə də ona. Çünki Eurovizyon əslində xəstəlikdir. Sən onunla məşğul olduqdan sonra ondan qurtarmaq, azad olmaq da çox çətindir. Narkotik kimi bir şeylə ailədə olursan və qayıtmaq istəyirsən, yenə də onu eləmək. Hər il deyirsən, yox, amma sonra adrenalindir. Çünki yarışdır, yarış üçün də, yəni özünüz bilirsiniz ki, biraz belə alüdəçilik olur yarışmalardan. Mən böyük bir fanatı deyiləm bu yarışmanın. Heç vaxt da olmamışam. Fanat kimi gəlməmişəm bu yarışmana. Baxmayaraq ki, komandada doğrudan da bu yarışmanı sevən adamlar var idi. Yəni, illər öncə biz iştirak etməmişdən belə onu fanatı olan adamlar var idi. Musiqi zövqümə də gələndə, Eurovision mənim musiqi zövqümə cavab verən bir yarışma da deyil, musiqi festivalı da deyil ki, mən ona görə qayıdım. Digər tərəfdən də artıq suala cavab verdim ki, mənim üçün o bir addım geri olacaq, çünki daha çox işlərimi gərək yarıda qoyub, yenidən o yarışmaya qayıdım. O da... Hələ ki, gözlənim. Yox. Okey. Suallarımız burada bitdi. Bir daha sonda gəldiyiniz üçün təşəkkür edirik. Minnətdarıq. Növbəti görüşlərdə sizi yenidən görmək ümidi ilə. Bugünlük videomuzun sonuna gəlirik. 12 xal izləyicilərinə nəsə demək istəyirsiniz? 12 xal haqqında deyim də. Ki 12 xaldan mən sizi tanıyırdım, amma yalnız belə deyək də, kənardan. Amma Elvindən çoxdan tanışıq. Və o tanışıq da necə oldu? Yarışmada bu qədər aktivlik göstərən, bu qədər fədakarcasına da, yəni bir maliyyə olmadan, xüsusi damınız olmadan öz təşəbbüsünüzlə bunu etməyiniz artıq diqqət cəlb eləyirdi və belə-belə biz maraqlanmağa başlamışıq diqqət olanda ki, bu uşaqlar kimdir? Daha sonra 12 xalın köməyindən istifadə etməyə hətta başlamışdıq. Daha sonra isə balaca bir fan klub keçirdi, artıq bir peşəkar fan kluba çevrildi. Çox sağ olun. Çox sağ olun Səbinə. Təşəkkür edirəm ki, dəvət elədiniz. Nostalji sizləri təzədən qaytardınız. Uşaqlığımı təzədən qaytardınız. Çox sağ olun. Hamıya çox sağ olun. Siz sağ olun.